kim evine güclü kişi istəyir ki, güclü kişi gəlsin, evlənsin, güclü kişi ilə bəxti açılsın ya da evdə olan güclü kişi güclənsin, elə canıb gərb yönündə bir xristal vazada 99 dənə konfet yerləşdirin, şokolad. Bu biraz gürməli ola bilər, o enerjiyə görə bu şirinlikdir. Hətta o toyda, düğünlərdə şəkər payı verirlər, onu bilə düzəltsəniz, güya siz toya hazırlaşırsınız. Bu niyyətdir, bayaq dediniz ya, adla bağlı. Hər şeyi necə adlandırarsan, elə də yol tutarsan.